Bismillahirrahmanirrahim. Tefsir dersi. Bakara suresi 37. ayet. Bismillahirrahmanirrahim. Fetelakka, telakka eledi, yani götürdü, dedi. Telakka yani götürdü, kabul eledi, yani öğrendi. Ademu, Adem, telakka, tefa'ale babıdı. Ademu onun failidir. Fail yani feilin iş göreni. Feili kim icra edilir o? Fail, ahri zemmi olur. Fetelakka Ademu. Öğrendi Adem min Rabbihi, öz Rabbinden. Kelimatin bir sıra kelimeler. Bazı qiraətlərdə fətələqqa Adəmədir. Yəni Adəmə fəthə ilə oxunur, axırı fəthə iləndir. Məfulun bir kim götürəcək onunda. Yəni öyrətdi Adəmə öz Rəbbindən kəlmələr. Bazı qiraətlərdə belədir. Səhih budur ki, daha səhih zəmmin ola. Tərcümə belə olacaq onda. Götürdü, öyrətdi Adəmə Rəbbindən kəlmələr. Kəlimatun oxunacaq burada onda. Həmin qiraətini oxusuq. Yəni kəlmələr öyrətdi Adəmə. İnnehu həqiqətən o Allah huvəttəvvaburrahim. Qabul edən çox tövbələri. Ər-rahim və rəhm edəndir tövbəkarları. Tövbə mənası rücud, yəni qayıtmaq. Əgər Allahın bir yerdə olsa təvbə sözü aləylə, aləyin qoşmasından gələcək. Yəni Allaha nisbət verilsə aləylə gələcək. Və əgər bəndiyə nisbət verilsə, tabə ilə ilə nisbət verilsə. Tabə Zeydun ilə Allah. Tövbə etdi. Zeyd Allaha, amma disi tabə Allahu alə Zeydin. Onda gələk alə deyək, ilə demək olmaz. Bir o kəlmələr bu idi, bəzi rivayətlərdə var ki, Adəmə öyrətdi Allah. Rivayətdə var, La ilahə illə əntə, Subhanik Allahumma və bihamdik, amiltu suən, pis iş gördüm, və zaləmtu nəfsi, nəfsimə zülm etdim. Özümə zülm etdim, fəxfirli, mənə bağışla, və əntə xeyrul qafirin və sən, bağışlanan ən xeyirlisisən. Lə iləhə illə ənt, yoxdur səndən başqa məbud, tanrı, sığınacaq yer. Subhanəkə, sən bir başlıqla paksan. Allahumma və bihamdikə, ey Allah, sən həmdünlə, bihamdikə əmildu suən, və ləmdu nəfsi. Sənə həmd edə, amma pis iş görmüşəm, belə deyək. Bəli, bəzən zülm etmişəm nəfsimə, fəxfirli, məni bağışda və rəhmli və mən rəhmət mənə. İndi kəntə ərhamur rəhmin, sənsən ərhamur rəhmin. La ilahə illə əntə subhanəkə, Allahümmə və bi hamdikə əmintu suən, tezdən təkrardır. Və dənəndu və ləmdu nəfsi, ətub əleyyə, mənə qayıt, indi kəntə təvvabur rəhmin. Bəzi rivayətlərdə var, kəlmələr bu cür idi. Bi haqqı Muhammed və Ali və Fatimə və Hasan və Hüseyin. Bu da ondan rivayətlər zid kəlmə. Yəni bu oxuduğum duadan sonra bunu deyib ki, dua qabul olsun. Muhammed və Ali, Muhammed adlarını çəkib, heç kimsənin adlarını çəkib, dua qabul olsun. Və qulna dedik biz onda. Əhbətu eynin minha. O məqamla, o yerdən, cənnətdən. Cəmiən hamınız. Sonra fa imma yatiyannakum imma indi əslində in yəni əgər maya yapışsa təkiddə əgər olacaq yəni əgər iki dəfə əgər eləmək yatiyannakum gəlsə sizə yatiyann axırda təşdidli nun təkidi bildirir əgər gəlsə sizə minni məndən hudan bir hidayət hudan yatiyannakum Yətənəkum fəil məhful, hudan faildir, amma hudayun demək olmaz, çünki qoymur, zəmmə götürmür, ona görə hudan. Bu mənsubdur, bu mərfudur, yəni zəmməlidir, əsli zəmməlidir bu. Yəni, əgər gəlsə sizə məndən hidayət, yəni imam, fəmən təbiə hudayə, belə isə mən o kəs ki, təbiə tabi olan hudayə, mənim hidayətimə, ya yəni mənim. Fələ xovfun aleyhim, la Fəs yoxdur, xovun, qorxu aleyhim onların üzərinə. Və la və nə də hum onlar yəhzanun, kədərlənərlər. Və ləzinə və o kəslər ki, kəfəru, küfr etdilər hidayətə yanıb. Və kəzzəbu və yalanladılar bi ayatina, bizim ayələrimizi, yəni imamlarımızı. Uləyikə əsqabun nəri, onlar od sahibləridir, yəni odun yanında olanlardır, yəni əshab yanında olan. Hum fiha, onlar fiha, orada xalidun. Ulaika mübtəda, əshabınlar xəbər, hum tezdən mübtəda,
fiha halidun xəbər. Ya bəni İsrail, ey İsrail övlətləri. Bənun idi bu, bənun yan övlətlər. Ya gəldi, elədi bənin. Çünki bəni İsrailə izafə olub, nun da düşür. İzafətdə nun düşür, cəmin nunu düşür. Ya bəni İsrail, məsələn, ya muslimu Azərbaycan, məsələn. Ey Azərbaycanın müsəlmanları. Ya muslimi Azərbaycan. Ey Azərbaycanın müsəlmanları. Nun düşür orada, muslimuna, musliminə nun düşür. Ey İsrail övlətləri, yəni Yaqub, İsrail yəni Yaqub. Və İsrailin mənası, yəni Abdullah. Çünki İsra abdimed, quldum. İl də Allah deməkdir, Əbarani dilində. Bəzi rivayətdə var ki, İsra yəni qüvvət, yəni Allahın qüvvəti. Ey bəni İsrail, uzquru. Ya bəni İsrail, ləzquru. İsrail niyə fətin olub? Çünki əgər izafət birləşməsidirsə, muzafınlərə etsə, bu iyi olmalıdır. Çünki ərəb adıdır, axırı kəsrədir. Onun kəsrəsi olmur, axırı fəthədir. Uzquru niyamət yəlləti. Zikr edin, xatırlayın o neymətimi ki, neymətiyyə, mənim neymətim. Əlləti, hansı ki, əlləti, isim mosul dillərimənə, nisbi əvəzlik bizim qramatikada. Hansı ki, ənəm tu, mən neymət verdim. Tu, mən, faildi, ənəm, feildi, əfələ babıdır. Mən neymət verdim, aleykum sizə, sizin üzərinizə neymət verdim. Və əvfu və vəfa edin, əmr feilidir. Bi əhdi, mənim əhdimə vəfa edin. Ufi, mən də vəfa edəcəm, bi əhdikum sizin əhdinizə, yəni sizə söz vermişəm, darül kəraməti, cənnəti verəcəm olsun. Və iyyəyə, və yalnız fərhəbuni çəkinin, yalnız məndən çəkinin. Müxalifət Ali Muhammədlə məndən çəkinin, Ali Muhammədin müxalifətçiliyi eləməyin. Nəinki fəqət bizim ümmət, keçmiş ümmətlərdə müxalifətçiliyi eləməsin, qabul etsinlər o vilayəti. Hədisdə var İmam Sadiq ə.səlamdan Əyyaşın təfsirində bu ayə barəsində imam soruşuldu. Fəqalə buyurdu imam, Avfu bi vilayəti Aliyyin fardan minallah ufi ləkum bil cənnə. Vəfa edin Aliyyinin vilayətinə vacib olaraq, Allahdan bu bir vacib əməldir. Mən də, Allah buyurdu, yəni mən də vəfa edəcəm sizin üçün cənnətə, cənnəti. Və aminu və iman gətirin bima o şeyə ki, bima o şeyə ki, amanı əmrəşə binə gəlirdi. On qoşmayla gəlir. Bəzi feillər on qoşmasız gəlmir. Və aminu bimə iman gətirin o şeyə ki, ənzəltu, mən indirdim. Ənzəltu feil fail. Və ilə müsaddiqan bir halda ki, haldır, hal zərfliyi deyirlər buna. Çünki fətihinə qutarır. Müsaddiqan təsdiq edən halda lima məakum. O şey ki, məakum sizinlə birlikdədir. Yəni, Tovrat. Və lə təkunu və olmayın, ey bəni İsrail. Olmayın, lə təkunu. Əvvələ kəfirin bir. Əvvələ kanən xəbəridir. Fətin olmalı. İsmi də kanə təkunun vavı. Kanə təkun. Olmayın, əvvələ kəfirin. Ona birinci kafir. Əvvələ kəfir, kafirin birincisi. Bihi ona, Qurana, Peyğəmbər nazir ona olmayın. Və lə təştəru və almayın bi ayəti, mənim ayələrimin müqabilində səmənən qəlilə, az bir, ucuz bir qiymət. Yəni, o vaxt yahudilər gördülər ki, Peyğəmbəri qabul edəcələr, bütün yığdığı xumsları verəcəklər Peyğəmbərə, verməlidir daha doğrusu. Ona görə o xumsa adı pula xatir, o riyasətə xatir, yalandan cəmat edirlər ki, bu həmin gözlədiyimiz Peyğəmbərdir. Və iyyəyə fəttəqun məndən çəkinin. Yəni, Ali Muhammədin işlərini gizlədirsiniz Toratda, onların zikrini gizlədirsiniz, məndən çəkinin bu işlə. Və lə təlbisu və geyindirməyin, örtməyin, əl-haqqı, haqqı örtməyin, bil-batil, batillə. Və təqdumu, labıra deyərim, onun da başına gəlir, və la təqdumu, yəni, gizlətməyin, əl-haqqa, haqqı, Peyğəmbərin nübuvvətin və Əli Rəsəlamın vilayətin və əntum tə'ləmun bir halda ki əntum siz tə'ləmun bilirsiniz ki o Tovratda o yazılır bilirsiniz amma inkar edir qəlbləriniz və əqliniz inkar edir nəfsiniz inkar edir və qimus salatə və bərpa edin yahudilər namazı yəni müsəlmanlarla birlikdə və atu və verin Əz-zəkatə, zəkatı, əqimus-salatə, feil-fail, məfulun bih.
atu zəkatı feil, faillə vavdir, az zəkatı məhfulun 5. Məhfulun 5 bir ismə deyirlər ki, kimin nəyi sualına cavab verir. Yəni, bastasız tamamlıq deyirlər ona. Verdi zeyd zəkatı. Zeyd faildir, zəkatı məhfulun 5. Yəni, feil onun üzərində vaq olub yəni. Varkəu və rüku edun, rüku edun, əylün rüku məl, rakiin, rüku edənlərlə bağlı, yəni müsəlmanlarla. Ki, başlarında Peyğəmbər dedi, ya da imamdır, onlarla birlikdə rüku edin. Ətəmurunə nəsə, ey yahudlər, əmr edirsiz ə, sual üçündür, birinci ə. Baxın, birinci ə gəlir, ə, sual ədatı ərəblərdə əmrəşə əvvəl gəlir. Hər şeydən əvvəl gəlir sual ədatı. İki də sual ədatı var, ədatı, yəni hər ön qoşması var, ə, bir də həl. Amma sual isimləri çoxdur, misal, keyfə, mətə, bunlar sual isimləridir. Ola da qabağa keçirlər var. Sual, ədatı və ismi həmməşə cümlənin əvvəlində olur. Ətəmuruna, əmr edirsiniz siz, əmr edirsinizmi siz ənnasa, insanları, bilbirri, xeyr işlərə, yəni sədəqə verməyə və əmanətləri əda eləməyə, və tənsavuna ənfusəkum və bir aldı ki, və valiyədir, yaddan çıxardınız ənfusəkum özünüzü, və gənə və valiyə, əntum, Bir halda ki, siz tətlun əl-kitabı oxuyursunuz, kitabı yanı tövratı. Əfəla taqilun, düşünmürsünüz mü? Etdiyiz əməlləri, yəni fikirləşmürsünüz mü? Vəstəidu və kömək alın, istihanə, istifal babıdır bu. Vəstəinu, kömək alın, biz sabri, sabr ilə. Vəssələdi və namazla. Bəzi rivayətlərdə var, sabr, yəni oruc mənasında. Sabr, yəni orucunun vasitəsində kömək istəyir. Sonra buyurur, və innəha və əqədən o, yəni namaz. Bəzə qayıdır istəaniyə, qayıtarır bunu istəaniyə. Yəni kömək istəmək səbirdəmə namazdan. Ləkəbirətun, çox ağırdır, böyükdür, illə ələl-xaşiqin, Allahdan, qorxanlardan başqasına. Çox ağırdır, çox böyükdür. Sonra buyurur, əllədinə, o kəslər ki, xaşiqinləri zahir edir. Əllədinə, yəzunnunə, yəzunnunə bəzi yerlərdə Quranda yəqin mənasındadır, yəni yəqinlik 100%. Bəzi yerdə güman, şək mənasındadır. Burada yəqin mənasındadır. O kəslər ki, yəqinlik edirlər, dəqiq bilirlər, ənnahum ki, onlar, həqiqətən onlar, mülaqu, görüşəcəklər, Rəbbihim, görüşəndilər öz Rəbləri ilə yəni. Mülaqu ismi faildir. Mülaqunə nun düşdü, Rəbbihimə izafə oldu mülaqu. İzafət birləşməsidir. İsmin ismə izafəti, birləşməsidir, izafət birləşməsidir. Və ənnahum və həqiqətən onlar iləyhi raciun, ona zərəf qayıdacaqlar.